Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. İmşili rayonun sakiniyəm. İmşili rayon Şəmbətli kəndində qalıram. Hal-hazırda S. Həmziyev ev 11. Adım Şirinov Rabil Vaqif oğlu. 3 uşaq atasıyam. 5 baş ailədən ibarətdik. 5 nəfər. Bax, uşaqların indiki günü ünvanlı sosial yardım ala bilmir. Uşaq pulu ala bilmir. Nəyə görə biz hansı dövlət yaşayırıq? Bəzi məmurlar bunların gələcəyindən danışır. Bunlar nə gələcəyi olacaq? İndiki zamanda mən bunları ən baş ala bilmirəm. Məktəbə göndərəmirəm, təhsil ala bilmirəm. Yaşadığımız yerdə bax budur. Göz qabağındadır bax. Göl qırağında, çalsız, səfərsiz. Bax, zibillik qırağında. Heç bir səfərimiz adımız yoxdur. Çöllükdə bir abandı yoxdur. Bax, işli vətəndaşı. Biz Azərbaycanlı deyilikmi? Axı biz Azərbaycanlı, bizim də haqqımız var. Və sosiala düzətdirməyə gedirik. Haçan gedirik? Desenfeyinin müdürü, bu şəxs, bu Hacı İntiqam şəxsi adam bizdən pul istəyir. Sosial yardım üzərmək. Bəzi varlılardan, indiki zamanda varlılar sosial yardım alır. Bizim kimi kəsiblər yox. Eləncə intiqam kimi içilər, cib güdənlər pulla 1000 manata, 800 manat dəyərində pul alır, düzəldir. Bizim imkanımız yoxdur deyə bən hal-hazırda sosial yardım ala bilmirik. Və biz niyə? Biz hansı zamanda yaşayırıq? Daha bezmişik. Yaşamaqdan bezmişik. Nəyə deyək, niyə Allaha da xoş etsin? Xahiş edirik, bizə bax, kömək edirik. Bax, pəncərəmiz yox, bax. Evin pəncərəsi yox. Heç bir... Bax, evin pəncərəsi yox. Hansı zamanda yaşayırıq biz, odun peçi yandırırıq. Baxın, hörmətli vətəndaşlar, hörmətli rəhbərlik, jurnalistlər, baxın, bizə kömək edin, bax, bizim çəkilişimiz, yaşayışımız, bax, çəkirik. Baxın, adi qaç xəttimiz yox, odun peçi yandırırıq. Göl qırağında yox, bax, taxa. Heç nəyimiz yox. Belə hansı zamana diyor biz. Niyə belə yaşamalıyıq? Bizim bu uşaqlarımızın gələcəyi nə olacaq? Bəzi məmurlar gələcəkdən dəm vurur. Bunun hansından dəm vurur? Bax, bizim yaşayışımız budur da. Gələcəyimiz budur. Bu da bizim qahımız. Bunlar hansı yaşayışdan deyir? Hansı gələcəyimizdən danışırlar? Bax, taxa. Hansı gələcəkdən danışırlar? Az yaşlı uşaqlar, bax. Bax, taxa. Hansı gələcəkdən danışırlar? Keç qırağa. Baba, hansı gələcəkdə? Pəncərəyə bax, taxta pəncərə. Bu, bəzi danışan məmurlar gəlsin bizim yaşayışımıza baxsın ki, bizim sakinlər, vətəndaşlar necə yaşayır. Görürsünüz, xahiş edirik, bizə kömək edin. Ümidimiz yalnız sizə qalıb. Bizdən kömək istəyirik. Nətər lazımdır, indi mənə gücüm çatanı çəkdim. Adı polumuz da yoxdur, bax, görürsünüz. Bax, bizim... Nümayəndə göndərsin, o bəzi məmurlar gələcəkdən danışır, uşağın gələcək. Nümayəndə göndərsinlər, gəlsinlər, baxsınlar. Belə yaşayış olar, beləcə yaşayış var. Hansı zamanında yaşayırıq biz, belə yaşayış olar. Qazımız yox, bax, qaz xətti bax, burada gedir. Heç kim çəkməyir, bax, bizə, bax, qaz xətti gedir, bax, çəkmirlər. Belə yaşayış olar. Hansı zamanında bu? Biz neyiniyək, bax, biz özümüzü öldürək. Neyiniyək? Siz deyin, siz kömək eləyin bizə, xahiş eləyirəm.